Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu disaxaridlərdir. Disaxaridlər nədir? Biz deyirik ki, şəkər halqəsinin zəncirdəki şəkər alqədəsinin sayına görə karbohidratları monosaxaridlərə, disaxaridlərə və polisaxaridlərə bölürlər. Və deməli bizim bu gün nəzərdən keçirəcəyimiz birləşmələrdə 2 şəkər halqəsi mövcud olacaq. Beləliklə, mövzu üzər nəzərdən keçirməli olduğum zalt başlıqları ekranda görürsüz. Gəlin ilk öncə sakaroza ilə tanış olaq, çünki sakaroza disaxaridlərin ən məşhur nümayəndəsidir. Sakaroza bizim bildiyimiz adi şəkərdir. Və adi şəkər şəkildə də gördüyünüz kimi hamımıza tanış olan bir məhsuldur. Sakarozanın molekulu bu şəkildədir və onun e, tərkibində bir ədəd alfa glükoza qalığı və bir ədəd beta fruktoza qalığı yerləşir. Və hidroliz nəticəsində toşmütdə hidroliz etdiyi zaman bir ədəd alfa glükoza və bir ədəd beta fruktoza əmələ gətirir. Molekula diqitnə fikir versək görərik ki, burada biz nə alfa glükozanın, nə də beta fruktozanın glikozid hidroksil qruplarını görmürük. Çünki onların hər ikisi sərf olunub məs bu aradakı oksigen körpüsünün qurulmasına. Və glikozid hidroksil qrupları olmadığından bu birləşmə, yəni sakaroza bir çox xüsusiyyətlərdən məhrum olur. Əvəla aldehid formaya keçə bilmədiyi üçün onda biz aldehit grubuna məxsus olan reaksiyaları görə ve bu səbəbdən de o reduksiya yoluna bilməyən şəkərlər grubuna dahil olur. Ümumiyyətlə, əgər siz şəkərin molekulunda glikozid hidroksil gruplarını görə bu cür şeker adlandırılır reduksiya yoluna bilən şəkər. Əgər bu grupları görə bilmirsinizsə, bu zaman şeker olur reduksiya yoluna bilməyən şəkər. Məsələn, Glukoza özü reduksiya oluna bilən şəkərdir. Ya da riboza, deoksiriboza, bunlar onlardan idi. İndi disaxaridlərin, disaxaridlərin çərçivəsində də bizim reduksiya oluna bilən şəkərlərimiz var. İndi biz onlar haqqında məlumat verəcəyik. Sakaroza hardan rast gəlirik? Sakaroza şəkər çuğundurunda 12-21% şəkər qalmışında isə 14-26% mövcud olur. Molekulda glikozid hidroksil qrupu olmadığından sakaroza daxil olduğu reaksiyaların bir çoxuna <coughs> glikozanın daxil olduğu bir çox reaksiyalara sakaroza nəyinəmir daxil olmur. Bunun haqqında da biz məlumat vermişdik. İndi isə gəlin şəkər istehsalı ilə tanış olaq. İlkincə qeyd eləyək ki, şəkəri hal-hazırda ən çox çuğundurdan və qamışdan alırlar və müxtəlif ölkələrdə bu başqa cürdür. Məsələn, elə ölkələr var ki, orada çuğundurdan istehsal olunur. El ölkələr var ki, orda qamışdan. Çünki hər kəsin tərkibində kifayət qədər şəkər var ki, siz ordan təmiz şəkər əldə edə biləsiz. Faizləri də az öncə biz görmüşdük. İlk öncə gəlin şəkər istehsalında gedə biləcək bəzi reaktorları burada yerləşdirək. İndi yeri gəldiksə reaktorlar haqqında məlumat verək. Və qeyd eləyək ki, kalsiumla şəkərin, yəni sakarozun nömərə gətirdiyi kalsium sakarat birləşməsi suda həllolmaq xüsusiyyətinə malik olan bir birləşmədir. İndi bunun haqqında biz nəyə lazımdır, necə istifadə edirik, bunun haqqında danışacağıq. İlk öncə götürürük şəkər çuğundurunu və şəkər çuğunduru, əgər istehsal çuğundurdan aparılırsa, yaxşıca doğranılır. Doğranılmadan sonra çuğundur qaynayış su ilə işlənilir ki, onun tərkibindəki şəkər və Digər bütün maddələr məhlula keçsin. Məhlula keçəndən sonra biz həm məhlul kalsium hidroksid məhlulu ilə işləyirik. Kalsium hidroksid məhlulunun təsirindən müxtəlif birləşmələrin kalsium duzları əmələ gəlir. Xüsusilə üzvi turşuların kalsium duzları suda həllolmayan çökmüklər olduğu üçün onlar çökür, amma kalsium sakarat suda həllolan olduğu üçün o məhlulda qalır. Bundan sonra nə edirik? Bundan sonra kristallaşdırma aparırıq. İlk öncə kalsium sakaratı Ə, ayırdıqdan sonra. Yəni bax bu arada bir proses gedir. Bu indi burada göstərilməyib. Bu proses bax bu ikinci tənlikdir. Yəni əmələ gələn kalsium sakaratı karbon qazı ilə işləyirlər ki, oradan kalsium karbonat çöksün və məhlulumuzun tərkibində təmiz ə, şəkər qalsın. Ondan sonra isə təmiz şəkər kristallaşdırma prosesinə uğradılır. Kristallaşdırma ilə ayırmadan sonra əgər hələ də şəkərin tərkibində lazımsız maddələr varsa, bu zaman aktivləşdirilmiş kömürlə onu bir dəfə daha işləyirlər. Aktivləşdirilmiş kömürün işi odur ki, bu proseslərdə çökməyən, yəni kənarlaşmayan maddələri adsorbsiya etsin və adsorbsiya nəticəsində şəkər bir az daha təmizlənir. Bu da bir <coughs> təmizləməsüuldu bildiyiniz kimi. Buradan da davam eləyirik və təkrar kristallaşdırma aparılır. Kristallaşdırmadan sonra ehtiyac varsa, dediyimiz kimi təkrar kristallaşdırma aparılır və təkrar kristallaşdırmadan sonra bizim əlimizdə 2 məhsul qalır. Biri təbii ki, təmiz şəkərdir. Bunu ayırırlar və artıq paketləyib satışa göndərirlər. Digəri isə melassadır. Orda melassa da 2 hissə olmalı idi bizə 2 illə düşüb melassa sözü o cür yazılır. Yəni melassa. Melasanın tərkibində 50% -ə qədər hələ də şəkər olur. Melasdan nə üçün istifadə eləyirlər? Melasa qiymətli xammaldır. Yəni ondan müxtəlif reaksiyalarla müxtəlif e, kiçik molekullu birləşmələr almaq mümkündür. Bu da o istiqamətə sərf olunur. Və e, bir də burada yuxarıdan bir məlumat istəyirəm əlavə olaraq qeyd edeyim. Əlavə deyil, əslində biz onu deməli idik. Baxın bu hissədə Karbon qazının məhlula verilməsinin də əsas məqsəd birinciсі burada kalsium sakaratdan kalsium karbonat çökdürməkdir, ikincisi məhlulun tərkibində hələ də kalsium hidroksid qalığı qalıbsa, həmin qalığı da kalsium karbonat şəklində çökündüyə çevirməkdir. Yəni burada iki məqsədimiz var idi. İndi isə gəlin fiziki və kimyəvi xüsusiyyətlərindən danışaq. Fiziki xüsusiyyətlər haqqında bilməli olduğunuz tək məqam onun kristal maddə olmasıdır və 160 dərəcə kimi bir temperaturda əriyə bilməsidir. Həllolma xüsusiyyəti polar həlledicilərdə, məsələn, suda yaxşı həll ola bilər, amma qeyri-polarizvi həlledicilərdə həllolma xüsusiyyəti yoxdur. Bunları da qeyd elədik. Hidroliz reaksiyasında kimyəvi xüsusiyyətlərinə aid olunur bu. Hidroliz olunur və hidroz naticesində alfa glukoza və beta fruktoza qalxlarını əmələ gətirir bu iki qalığı və bu da onun həqiqətən də alfa glükoza və e, sorry mən biraz cümləni düz qurmadım. Əslində alfa glükoza və beta fruktoza qalığılarından ibarətdir. Sadəcə hidroliz olunduğu zaman həmin o molekulların özlərini, yəni alfa glükozanı və beta fruktozanı əmələ gətirir. Qalıqlar burdadır. Yəni bu C12H22O11-in içində qalığıqlar var. Amma burada isə artıq qalığıqlar yoxdur. E, molekullar var. Yəni konkret molekullar. Burda isə biz görürük ki, onun molekulundakı hidroksil qrupları mis(II) hidroksidin təzə çöktürülmüş məhlulu ilə reaksiyaya girib mis(II) sakarahatı əmələ gətirə bilər. Bunun şəkli də olmalı idi. Bəli, baxın burda həmin reaksiyanı görə bilirsiz. Burda əslində o reaksiya deyil, bu aldehid qrupu ilə gedən reaksiyadır. Baxın, burda sin iştiraki ilə və həmin reaksiya bizdə burada gedə bilmir. Bunu qeyd eləyək. Niyə gedə bilmir? Çünki bizdə aldehid qrupumuz yoxdur. Sadəcə mis(II) hidroksidi görə bilərsiz deyə mən bu şəkli bura yerləşdirdim. Burda misd hidroksid məhlulu necə olur, onu görəsiz deyə. Amma o ki soruşursaz, bu reaksiyalar bizim sakaroza üçün gedirmi? Təbii ki, xeyr, getmir. Çünki sakaroza aldeid qrupu yoxdur və glikozid hidroksi qrupunda reaksiya sərf elədiyi üçün həmin o aldeid qrupunu bərpa eləyə bilmir. Bunu da qeyd elədik. Növbəti reaksiyada biz qeyd edirik ki, <coughs> Saharoz oxitləşir, yəni yanır, bütün digər üzvi maddələr kimi və reaksiya nəticəsində karbon qazı və su əmələ gəlir. Bir də maraqlı olar, onun kömürləşmə reaksiyası o da maraqlıdır. Şəkərlə qatı sulfat turşusu qarışığı təsirində olduğu zaman qatı sulfat turşusu içəridəki, yəni şəkərin içindəki suyu udur və onu bir növ kömürləşdirir. Yəni C12H22O11 formulundan yeriyə karbon qalır, yəni təmiz kömür qalır. Bu da həmin reaksiyanın aparılması da aşağıda zamanı da görə bilərsiniz. 0 saniyə, 15 saniyə və 60 saniyə kimi. İndi isə bizə ən yaxın olan 2 disaxaridlə tanış olaq. Bunlardan biri semeni şəkəri, digəri isə süd şəkəri adlandırılır. Gəlin onlara baxaq. İlk öncə gördüyünüz maltoza, maltoza və ya semeni şəkəri. Maltoza nədən təşkil olunub? onu qeyd eləyəcək. Laktozanın tərkibində də laktoza isə bizim bildiyimiz süd şəkərdir. Maltozanın tərkibinə baxdığımız zaman hidroliz enzimsində maltoza bizə 2 ədəd alfa glukoza verir. Və deməli o alfa glukoza qalıqlarından əmələ gəlib. Yəni 2 ədəd alfa glukoza bir-birlə reaksiyaya girir və maltoz əmələ gəlir. Burada hökmən qeyd etməliyik ki, alfa glukoza qalıqları E, maltoz əməli gətirərkən glikozid hidroksil qrupunu itirmirlər. Fikir verin, bax burada glikozid hidroksil qrupu yerləşir 1-ci karbonda. Və ona görə də bu maltoza bir redüksiya olunan şəkərdir. Ha bunu qeyd eləyək. Və burada indi laktozaya baxaq. Laktozanın molekulyası alfa glükoza və beta galaktozadan əmələ gəlib. Yenə də birinci karbon atomundakı OH qruplarını görürsüz. Yəni itirməyib glikozid hidroksi qruplarını. Və ona görə də bu da yenə redüksiya olunabilən şəkərlərə aid edilir. Bu biraz qarışıq ola bilər. Baxın, e, əgər birinci karbonun OH qrupu ilə hidrogeni burdadsa və deməli bu aldehid formaya keçə biləcək. Aldehid formaya keçə biləcəksə və deməli e, aldehid formaya keçirsə Biz ondan aldehid qrupunun daxil olduğu reaksiyaları da apara bilərik. Məsələn o oksidləşmə reaksiyaları var idi. Və bu cür reaksiyalar gedə bilirsə və deməli bu redüksiya olunan bilən şəkər hesab olunur. Məsələn bizim burada gördüyümüz iki formulun hər ikisi redüksiya olunan bilən şəkərdir çünki birinci karbon atomundakı OH qrupu yerindədir. Qayıdı videonun əvvəllərinə baxasaz görərsiniz ki, redüksiya oluna bilməyən şəkərlərdə həmin OH qrupları burada deyil. Onlara glikozid hidroksil qrupları deyildik. Əlaqəli ilə bizim ə, öyrənməli olduğumuz disaxaridlər haqqında nəzərdən keçirməli olduğumuz mövzu bitdi. Və bəyənmə yadan çıxarmayın. Sizdən başqa digər yoldaşlarınız da bundan istifadə etsin deyə və burada paylaşmaq işarəsi var. İstəsəniz, arzu etsəniz kimlərləsa paylaşa bilərsiniz. Və nəhayət, gallery burada isə görürük quizimizi. Hər video çarkın altında bilirsiniz ki, link olur. Həmin linkdən daxil olub quizimizi işləyirsiniz. Mənə görə bir sualınız və ya müraciət etmək istədiyiniz nəsə olsa və ya video çarkda hansısa bir çətinlikləriniz olsa, izləmə zamanı onları dəy rəy bölməsindən mənə bildirə bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çarklarda görüşənə qədər deyirəm. Hələlik.